Salam əziz uşaqlar, mən bugün sizin üçün ehtimal nəzəriyyəsi və statistika bölünməsinə aid 2 dənə sualın izahını çəkəcəm. Deməli, bizə birinci sualda nə deyilir? Deyir 9 ədədin ədəd ortası 14, 11 ədədin ədəd ortası 14, 20 ədədin ədəd ortası 30 olarsa, 40 ədədin ədəd ortasını tapın. Mən 9 ədədin cəmini x-la yazacağam. Yəni biz bilirik ki, ədəd orta nə deməkdir? Ədədlərinin cəmini onların sayına bölürəm və ədəd ortasını tapıram. Buradan da x bərabər 14 vurulsun 9, yəni 126. Digər ədədin 11 dənə ədədin cəmini mən işarə edəcəm y-lə və y-i 11-ə bölüb 14 alıb. Deməli, y-imiz bərabərdir 14 vurulsun 11. Bu da deməli 154 edər. Və bizə yenə 20 ədədi verib, 20 ədədin ədədlərinin cəmini mən z ilə işarə edəcəm və bunu 20-yə bölüb, deməli 30 alıb. Və mən buradan z-i tapsam 600 edər. Və mənə deyir ki, bu ədədlərin deməli cəmini tap. Mən buradan x üstəgəl y üstəgəl z bölünsün 40 yazsam və cavabı yazıram 126 üstəgəl 154 üstəgəl 600 bölünsün 40. Bu da bərabərdir 880 bölünsün 40. Yəni cavabım olacaq 22. Yəni 40 dənə ədədin ədəd ortası oldu 22. Keçək növbəti sualımıza. Növbəti sualda bizə deyir ki, A hadisəsinin baş vermə ehtimalı 2/1. Baş verməməsi isə 4/4 çıx 2. Deməli, buradan biz bilirik ki, A hadisəsinin baş vermə və baş verməmə ehtimallarını toplasaq 1-ə bərabər eləyəcək. Yəni, 2m çıx 1 topla 4/4m çıx 2 bərabərdir 1. Buradan alaram ki, 6/4m bərabərdir 4. M də bərabərdir 4 bölünsün 6/4, yəni 40 bölünsün 64. Buradan da mən hər iki tərəfi 8-ə ixtisar eləsəm 5/8 olacaq. Yəni cavabım olacaq 5/8. Bugünlük bu qədər. İnşallah yeni sualların izahlarını çəkəcəm və sizə sizinlə paylaşacağım. Sağ olun.